Köyğöldə ölümle nəticələnən ağır yol qəzası baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayon arasından keçən hissəsində qeyd alınıb. Xocalı rayon sakini 43 yaşlı Əmin Novruzov idarə etdiyi BMW markalı minik maşını ilə hərəkətdə olan zaman idarəetməni itirib. Nəticədə minik maşını yoldan çıxaraq dəmir ara kəsməyə qırpılıb. Qəza zamanı sürücü ağır bədən xəsarəti alaraq Gəncə şəhər birləşmiş xəstəxanasının tabeliyində olan Abbasəyat adına xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq Sürücü Emin Novruzov xəstəxanada dünyasını dəyişib. Faqla bağlar araşdırma aparılır.